Hörmətli İqtisadi Forum izləyiciləri, gününüz aydın, xoş gəlmişsiniz İqtisadi Forumu. Bugünkü söhbətimiz hökumət, vətəndaş cəmiyyəti arasında dialoga həsr ediləcək. Mən söhbətə keçməzdən öncə qonaqlarımızı sizə təqdim etmək istərdim. Məndən sağda Əli Məmməd müəllim Nuriyev əyləşib. Əli Məmməd müəllim Konstitusiya Araşdırmalar Fondunun rəhbəridir və eyni zamanda Açıq Hökumət Tərəfdaşlığı üzrə platformanın, yəni Hökumət Vətəndaş Cəmiyyəti platformasının koordinatorudur. Məndən solda Samir müəllim Əliyev əyləşib. Samir müəllim İqtisadi Təşəbbüslərə Yardım Mərkəzinin ekspertidir. Hörmətli izləyicilər, öncə qeyd etdiyim kimi, bugünkü söhbətimiz hökumət və vətəndaş cəmiyyəti arasında dialoga həsr ediləcək və məxsusi olaraq bu dialogun Açıq Hökumət platforması, Açıq Hökumət tərəfdaşlığı çərçivəsində həyata keçirilməsinə dair mülahizələrdən ibarət olacaq, müzakirələrdən ibarət olacaq. Mən istərdim birinci sualı belə qoyum. Ümumiyyətlə, hökumət, vətəndaş cəmiyyəti dialogu nə üçün lazımdır? Bəlkə Samir müəllim, siz? Yəni, təbii ki, biz bura açıq hökumət tərəfdaşlığı kontekstindən bu məsələyə daha çox yanaşırıq. Yəni, əslində, nəinki açıq hökumət, həm də mədəniyyət sahəsində şəffaflıq və digər platformalarda hökumət və vətəndaş cəmiyyətinin dialogu çox vacibdir. Açıq hökumət tərəfdaşlığına gəldikdə isə bu yəni mexanizm, yəni bu daha çox konsultativ mexanizm, yəni məsləhətləşmə mexanizmi sayılır. Yəni əsas məqsəd bundan ibarətdir ki, hökumət hər hansı bir qərar qəbulunda, yəni hökumət açıq hökumət tərəfdaşlığı prinsiplərinin idarə edilməsində mütləq vətəndaş cəmiyyəti ilə məsləhətləşmə aparmalıdır. Və bu məsləhətləşmə özündə onu göstərməlidir ki, rəy, yəni vətəndaş cəmiyyətinin rəyi qərar qəbulu prosesində belə deyək, qəbul edilmiş qərarların həmin o vətəndaş cəmiyyətinin fikirlərini əks etdirməsi öz yəni gözünə göstərməlidir. Və bu açıq hökumət tərəfdaşlığının bütün belə deyək, sənədlərində öz əksini tapır. Yəni bütün ölkələrdə var. Azərbaycanda yəni biz də 2011-də açıq hökumət tərəfdaşlığı yaradılıbdır və Azərbaycanın ilk üzv olan ölkələrdən biri olubdur. Buna baxmayaraq bizdə bu çox gec yaradılıb. Təxminən bir 5 ildən sonra 2016-cı ildə yaradılıbdır. Və bundan qabaq bizdə 2 milli fəaliyyət planı qəbul edilibdir, 2012-2015 və 2016-2018. Və bu fəaliyyət planlarının qəbulu vahid bir platforma yəni olmadığından, yəni burada artıq məsləhətləşmə belə deyək, tam yəni lazım olan səviyyədə olmayıb. Amma buna baxmayaraq yəni Azərbaycanda indi Əhməd bəyin də rəhbər olduğu antikorrupsiya belə deyək, platforması bu işdə iştirak edib və ayrı-ayrı qeydlə iştirak edibdir. Yəni əslində yəni burada yanaşma ondan ibarətdir ki, yəni bundan bağlı standartlar da var açıq hökumətin. Bilgə yaratma standartları. Yəni bundan ibarətdir ki, hər hansı bir milli fəaliyyət planı hazırlananda, yəni bilirsiniz da köhnə milli fəaliyyət planı bitməmiş, 6 ay qalmış artıq yeni fəaliyyət planı hazırlanmasına başlanmalıdır. Bu elan edilir müxtəlif televiziya mətbuatda və artıq bu təkliflərin qəbulu prosesi başlanır. Və burada artıq ya xüsusi komissiya yaradıla bilər və yaxud da ki platforma varsa, platformanın tərkibində bu belə deyək, fəaliyyət planı hazırlanması prosesi getməlidir. Bu proses gedir və qərar qəbulu bilgi olmalıdır. Burada tutaq ki qərarı hökumət qəbul edir. Qərar bilgə qəbul olunur. Yəni təkliflər nəzərə alınması da o cümlədən verilən təklifləri. Qərar bilgə qəbul olunur bu axı nə deməkdir? Qərar hökumət qəbul edir. Hökumət qəbul edir, hökumət daha çox təsdiq edir. Yəni burada təsdiq etmə funksiyasını üzərinə götürür. Bəli, ola bilər texniki baxımdan prosesin idarə edilməsi hökumətin üzərinə düşür. Amma yəni hökumət müəyyən eləmir ki, tutaq hansı qərar qəbul edirəm, hansı qərar qəbul etmirəm. Bu birgə kollegial verilir. Kollegial. Ola bilər son söz yenə də hökumət son sözü deyə bilər ki, yəni buna mən hazır deyiləm və yaxud da bunun növbəti mərhələlərdə etmək olar. Amma bu təkliflərin işlənməsi prosesi birgə aparılmalıdır. Və məhz də bu birgə yaratma standartları da hansı ki açıq hökumət tərəfindən qəbul edilib, ona xidmət edir. Və bu kalisada
Yəni həm hökumət, həm yəni bu platforma da ola bilər, koalisiya da ola bilər, birlik də ola bilər. Yəni bu birgə, buna daha çox çox tərəfli forum adlanır. Yəni bunun vahidə çox tərəfli forumun yaradılması, idarə edilməsinə bağlı da ayrı bir standartlar var və həmin standartlarda bu forumun həm yaradılma mexanizmləri var. Yəni hansı mexanizmlər var? Tək ola bilər, hökumətin qərarından yaradıla bilər, ola bilər, özlərinin təşəbbüsündən yarada bilər, ola bilər, hansısa bir qanunvericilik dəyişikliyi yaradıla bilər. Bu, bunun yaradılma mexanizmləridir və o cümlədən həmin o, yəqin ki, Əhməd bəy təmsil etdiyi platformanın təcrübəsini danışacaqdır. Yəni, orada qərar qəbul məsələsi də var. Yəni, konsensusdan tutmuş, belə deyək də, burada sadə səs çoxluğuna qədər o qərar qəbulu formalarda öz əksini tapır. Yəni, orada həmçinin iştirakçılar var. Hökumət, vətəndaş cəmiyyəti, akademik dairələr, məsələn, bələdiyyələr ola bilər, sahibkarlar ola bilər. Yəni, çox tərəfin orada iştirakı çox var. Nə üçün lazımdır? Bu, ona görə lazımdır ki, açıq hökumətin əsas prinsipi, dediyimiz kimi, əsas prinsipi, 4 prinsipi var da, şəffaflıq, hesabatlıq, ictimai iştirakçılıq və elektron xidmətlər, yəni innovativ, yəni belə deyək, texnologiyaların tətbiqi. Hökumətlər vətəndaşlara xidmət göstərir. Yəni, əslində, hamımız bilir ki, açıq hökumət tərəfdaşlığı bu Ərəb baharından sonra daha çox gündəmə gəldi. Yəni, bunda mahiyyətin ibarətdir ki, yəni belə təqdim edilir ki, Ərəb baharında hökumətlə vətəndaşlar arasında böyük bir sorun var idi, hökumətlər eşitmirdi. Ona görə belə bir belə bir ideya ortaya gəldi ki, biz platforma yaradaq və bu platforma vasitəsilə hökumətlə vətəndaşlar arasında əlaqə yaradaq. Və bu əlaqəni hazırda və bu platforma. Çünki burada maraqlı tərəflər var. Maraqlı tərəf. Biznes öz maraqlı tərəfini güdür, vətəndaş cəmiyyəti öz tərəfini. Yəni hər bir maraqlı tərəfin rəyi həmin platformada nəzərə alınmalıdır, iştirakçı nəzərə alınmalıdır. Və hökumət bu nəzərə alınırsa bunun nəticəsi nə olur? Bunun nəticəsi əvvəla nəzərə alınmanın əsl nəticəsi milli fəaliyyət planında öz əksini tapmalıdır. Amma milli fəaliyyət planının qəbulu heç də rəyin nəzərə alınması demək. Yəni nəticəsi bunun odur ki, qəbul edilmiş qərarlar reallığı daha yaxşı əks etdirir. Elədir mi? Bəli, bəli, reallıq. Səhv riskləri azalır. Deyək ki, korrupsiya riskləri azalır, nə bilim, mənimsəmə riskləri azalır. Budur da yəqin. O dialoqun əsas məqsədi budur ki, qərarlarda mümkün olan o səhvləri necə deyim, onlara imkan verilməsin. Budur bəli, da bəli. Dialoqun əsas məqsədi. Elədir mi? Tamam, doğrudur. Mən Sami bəyin fikirlərini bölüşürəm. Əlbəttə ki, bütün biz hökumət vətəndaş cəmiyyəti dialoq açıq hökumət təşəbbüsü, bu qlobal təşəbbüs baxımından qiymətləndirmək yanaşı bütövlükdən bir çox məsələlə aydınlıq gətirmək. Nədir? O. Hər şeydən əvvəl biz cəmiyyətin strukturuna baxmalıyıq. Cəmiyyətin strukturu nədən ibarətdir? Cəmiyyət, vətəndaşlar bir tərəfdə, hökumət bir tərəfdə, bir tərəfdə də özəl sektordur. Bütün hallarda istənilən cəmiyyətin sunları bundan ibarət, strukturu bundan ibarətdir. Və istənilən cəmiyyətin rifahı da bu üç sütunun, bu üç bucağın bir-birinə münasibətlər nisbətindən asılıdır. İnkişafı, tərəqqisi, dinamikası, bütövlükdə hər şey. Və eyni zamanda həm də hökumət vətəndaş cəmiyyəti dialoqu sual qoyursunuz, nə üçün lazımdır? Bundan əvvəl hökumət nə üçündür? Bu suala cavab vermək lazımdır. Hökumət vətəndaşlara xidmət etmək üçündür. Hökumətin mənbəyi nədir? Hökumətin mənbəyi vətəndaşlar tərəfindən təşkil olunur hökumət. Ona görə də əgər hökumətin mənbəyi vətəndaşdırsa, xalqdırsa belə deyək, onda hökumət hər zaman onu seçənlərlə, onu təşkil edənlərlə dialoq çərçivəsində çalışmalıdır ki, həm öz fəaliyyətində effektiv səmərəliliyi olsun, həm də bütövlükdə cəmiyyətin ehtiyaclarını tam ödəmək imkanına malik olsun. Mənim düşüncəmə görə, hökumət vətəndaş cəmiyyətinin dialoqun əsas səbəbi cəmiyyətin ehtiyaclarını tam ifadə etməkdir. Bunun usul və vasitələri nədir? Hansı instrumentlərdən istifadə olunmalıdır bu zaman? Bax, bu açıq hökumət tərəfdaşlığı qlobal təşəbbüsündə bununla bağlı çox aydın bir konsepsiya vardır. Əlbəttə ki, açıq hökumət təşəbbüsü, bu qlobal təşəbbüs göstərmir ki, konkret olaraq hansı standartlara uyğun olmalıdır. O deyir, o ümumi bir prinsipləri müəyyənləşdirir. Prinsiplər də bunu sadalandı. İctimai iştirakçılığın təmin edilməsi məsələdir, açıqlıq, informasiya çıxışdır, yeni innovasiyaların tətbiqi məsələlərdir, bundan bağlı bu prinsip. Bu prinsiplərə söykənərək bu modeli qurmaq vacib məsələdir, bu dəyərlərə söykənərək. Və eyni zamanda
Hər bir hökumət arzu eləyir ki, normal, yaxşı hökumət arzu eləyir ki, vətəndaşı ondan razı qalsın. Vətəndaş da tələbi ondan ibarətdir ki, hökumət yaxşı işləsin. Onun maraqlarını ifadə etmək imkanına malik olsun. Burada qızıl ortağını tapması vacib məsələdir. Əgər hökumət yaxşı işləmək arzusundadırsa və vətəndaş da ondan gözləntiləri varsa ki, onun bütövlükdə tam olaraq ehtiyacların maraqlarını ifadə etsin, deməli, burada diyaloq vacibdir. Bir-birimlə müzakirələrin aparılması vacibdir. Məsləhətləşmələrin olması vacib ola bir məsələdir. Bu məsləhətləşmənin mexanizmləri nədən ibarətdir? Bu məsləhətləşmənin mexanizmi çox ola bilər. Biri ondan ibarət ola bilər ki, məsləhətləşmələr seçkidə iştirak etməklə bunu özünü göstərir. Yəni, həmin hökuməti seçəcək, seçməyəcəkdir. Bir bununla bağlı kimləri seçəcək? Bir budur. Bu daha belə geniş, qlobal bir müqayisədir. Başqa bir məsələ ondan ibarətdir ki, hökumət, cəmiyyət ayrı-ayrı maraq qruplarından ibarətdir. Bu maraq qruplarla, hökumət də bu maraq qrupları ilə müzakirələr aparmalıdır ki, o maraq qruplarının ehtiyaclarını təmin etsin. Ona görə, bax, burada artıq sahibkarlarla və ya özəl sektorla məsləhətləşmələr aparmaqla, bunu əlbəttə ki, platformada yarada bilər, eyni zamanda təkliflərin alınması ilə bağlı olur, layihələrin onlara göndərilməsi ilə bağlı ola bilər, müxtəlif işçi qruplarına dəvət etməklə bu proses həyata keçirə bilər. Eyni zamanda cəmiyyətin digər segmenti vətəndaş cəmiyyəti ilə, vətəndaş cəmiyyətin media və yaxud da həmçinin qeyri-hökumət təşkilatlarının əlaqələrin qurulması da, diyaloqun aparılması da, bu müxtəlif koalisiyaların yaradılması ilə ola bilər, platformaların yaradılması ilə ola bilər. Yenə də müxtəlif işçi qrupların yaradılması, təkliflər, onlayn müzakirələrin aparılması ilə bağlı, işlərin nəcər qurulması ilə bağlı. Yəni, bu müxtəlif axtarışlar istiqamətində hökumət işin qurmalıdır ki, onun qəbul edəcəyi qərarlara birbaşa vətəndaş iştirak etmək imkanı olsun. Əgər vətəndaş hökumətin qəbul edəcəyi qərarlarda iştirak etmək imkanı varsa, sözün demək, fikirlərini söyləmək, ideyalarını söyləmək, argumentlərini söyləmək imkanı varsa, o qəbul edilən qərarların icrasında da eyni rahatlıqla işləmək imkanı malik olacaq. İcrasında prosesində işləmək imkanı var. Eyni zamanda daimi olaraq onu həmin qərarların hansı formatda həyata keçirməsini izləmək imkanına malik olacaqdır. Başqa sözlə desək, bu həm də vətəndaşın bilgili olmasına gətirib çıxardır. Vətəndaşın bilgili olması isə heç şübhəsiz ki, hadisələrin daha sistemli, dinamik müşahidə edilməsi, bu proseslərdə iştirak nəticələnir ki, zaman-zaman qüsurları göstərə bilir, problemləri göstərə bilir. Hökumətin ayrı-ayrı qərarlar, fəaliyyətlərini qiymətləndirmə imkanına malik ola bilir. Hökumət də bu qiymətləndirmədən özünün həm problemlərin həlli istiqamətində addımlar atmağı sürətləndirir, həm də eyni zamanda qüsurların daha doğrusu dəyərləndirə bilir. Həmçinin öz qəbul etmiş qərarların mahiyyəti məzmunu ilə bağlı da daha rahat izahat vermək üçün. Çünki onlar bərabər bunlar idi. Bax, bu baxımdan vacib olan məsələ. Müasir dövrün bunsuz təsəvvür etmək mümkün deyil. Bunsuz təsəvvür etmək nədir? Bunsuz təsəvvür etmək xaosdur, üsyanlardır, qiyamlardır, vətəndaş qarşı durmasıdır, dinlər arası qarşı durmadır. Eyni zamanda cəmiyyətin müxtəlif təbəqələri gəlirləri arasında kəskin disproporsiyanın olması ilə nəticələnə bilir. Bu da qütübləşmədir. Bax, bu qütübləşməni aradan qaldırmaq üçün, bu gərginlikləri aradan qaldırmaq üçün bu diyaloq vacibdir. İnkişafı təmin etmək üçün, tərəqqini təmin etmək üçün diyaloq vacibdir. Diyaloqun tapılma formalarını isə əlbəttə ki, cəmiyyət özü hökumətlə birlikdə müəyyənləşdirməlidir. İndi müxtəlif ölkələrdə bu müxtəlif formada təzahür edir, müxtəlif dərinliklərdə təzahür edir, müxtəlif səviyyələrdə təzahür edir. Azərbaycanda da bu istiqamətdən addımlar atılır, çünki bu Azərbaycanın bütövlükdə həm konstitusiyasından doğan bir məsələdir, həm də bütövlükdə Azərbaycanın hazırda müəyyənləşdirdiyi prioritetlərdə uyğun olan bir məsələdir. Çünki başqa formatda inkişaf, başqa formatda tərəqqiyə nail olmaq, başqa formatda bütövlükdə münasibətlərin harmonik inkişafına nail olmaq mümkün deyil. Təşəkkür edirəm. Demək, diyaloq hər iki tərəf üçün çox vacib deyil. İnstitutdur. Elədirmi? Həmi vətəndaş cəmiyyəti, vətəndaşlar üçün, həmi də hökumət üçün. Hökumət diyaloqda iştirak edirsə,
Demək, onun, o əmin ola bilir ki, onun qəbul edəcəyi qərarlar əks tərəf yəni vətəndaşların rəyinə əks vətəndaşların rəylərinə əsaslanır və gələcəkdə vətəndaşlar da qəbul edəcək, qəbul ediləcək qərarları daha yaxşı belə deyək, qəbul edəcək və icrasında iştirak edəcək və ona məmnun olacaq. Vətəndaşlar isə, vətəndaş cəmiyyəti isə dialoqda ona görə maraqlıdır ki, dialoq imkan verir ki, bu və ya digər problemlər ortaya çıxarılsın, elədirmi? Birgə müzakirə olunsun və həlli tapılsın. Və vətəndaşlarda da, bax bu dialoq nəticəsində etimad və inam hökumətə artır. Elədirmi? Tamam, doğrudur. O yerdə, o yerdəki etimad, inam var, o yerdə inkişaf olacaqdır. Çünki qarşılıqlı anlaşma vardır. Qarşılıqlı anlaşma isə inkişafın zəruri şərtidir. Və həm də burada Sabit müəllim, özü də qarşılıqlı anlaşma bərabər tərəfliyə əsaslanan anlaşma olmalıdır. Yəni məcburiyyətdən gələn anlaşma olmamalıdır. Burada o tərəflərin bərabərlik hüququnun təmin edilməsi çox bərabər partner kimi bu anlaşmada iştirak etmək məsələn və bütün qərarların qəbulunda da o bərabərliyi təmin etmək. Əl-Məhəmməd müəllim, siz dediniz ki, müxtəlif formalar ola bilər də bu dialoqun, müxtəlif platformalar ola bilər və s. Samir müəllim, siz kifayət, mən bildiyimə görə açıq hökumət tərəfdaşlıq təşəbbüsünü öyrənmisiniz və digər ölkələrin təcrübəsində nəzərdən keçirmisiniz. Bu dialoq formaları hansılar var müxtəlif ölkələrdə? Təbii ki, burada istər yaradılma, istər qərar qəbulu, istərsə də iştirakçılıq. Bunlar həmin bu kriteriyalar üzrə bölünür. Məsəl üçün, bayaq bir-birini dedik, yaradılma forması. Yaradılma forması administrativ qərarlı ola bilər, yəni hökumət qərar verir ki, belə bir platforma yaradılsın və fəaliyyət göstərir. Yəni, hər birinin öz müsbət və mənfi tərəfləri var. Və yaxud da ki, Azərbaycanda daha çox formal razılaşma strukturuna uyğun gəlir. Yəni, hökumətlə vətəndaş cəmiyyəti razılaşır və birləşib bir koalisiya yaradırlar. Və yaxud da ki, qanunvericilər dəyişdirilir və qanunvericilər göstərilir ki, belə bir platforma yaradılması nəzərə tutulur və yaradılır. Yəni, bu yaradılma formalardır. Və yaxud da ki, bundan başqa, məsələn, seçki məsələsi var. Azad seçki keçirilir. Məsəl üçün, koalisiyalar, belə deyək, vətəndaş cəmiyyəti üzvləri arasında seçki keçirilir. Tutaq ki, nəzər tutulur ki, müəyyən məhdud çərçivədə bu qədər üzv olacaq. Və seçki keçirilir azad. Kim çox səs yığsa, həmin onlar, məsəl üçün, üzv olur həmin platformaya. Və yaxud da ki, bir başqa bir forma var ki, öz təşəbbüsü ilə qoşulmaq. Yəni, elan verilir, necə ki, bizdə layihələr elan verilir. Elan verilir ki, biz belə bir platforma yaradılıq, kim yəni, iştirak etmək istəyir, müraciət eləsin, blankı doldursun onlayn şəkildə və yaxud da ki, belə deyək, e-mail vasitəsilə və s. Və müraciət eləsin, biz qəbul edə bilərik. Bu, məsəl üçün, yaradılma formalardır. Ayrı ölkələrdə müxtəlifdir, məsəl üçün, bizim format daha çox Gürcistanın formatına uyğun gəlir. Gürcistanda da belə bir hökumət vətəndaş cəmiyyəti. Onlarda düzdür, həm sədrlik institutu bizdə, amma vətəndaş cəmiyyətinin nümayəndəsi, deməli, koalisiyanın... Burada hökumət sadəcə bu özü bundan imtina etdi ki, o vətəndaş cəmiyyəti olsun. Yəni, fərqi yoxdur. O, Azərbaycanda. Yəni, o həm sədr... Yəni, biz onu istəyirdik platformanızda. Yəni, belə baxanda hökumətin iştirakı özü məqbuldur. Yəni, onun rəhbərinin vətəndaş cəmiyyəti olması daha yaxşıdır. Yəni, əgər hökumət təbii ki, o qərarları belə deyək, yerinə yetirəcəksə. Məsəl üçün, işçi qrupu formatları da var. Hər ölkələrdə var ki, işçi qrupu yaradırlar və işçi qrupuna vətəndaş cəmiyyəti daxil edirlər. 4-5 nəfər işçi qrupuna vətəndaş cəmiyyəti olur, ayrı nümayəndələr olur dövlət qurumlarından. Bu formatda da var. Və yaxud da ki, bayaq deyirik ki, biz seçki keçirilir vətəndaş cəmiyyətinin. Məsələn, elə ölkələr var ki, orada vətəndaş cəmiyyətinə münasibətdə tələblər var, müəyyən bir meyar var. Meyar nədir? Vətəndaş cəmiyyəti, ta ki, reyestrdən, qeydən keçmiş vətəndaş cəmiyyəti olmalıdır. Bu bir meyardır. İkinci meyar vətəndaş cəmiyyətinin potensialı olmalıdır bu sahədə. Yəni, bu sahə hansısa formada adiyyatı və kadr potensialı, bunun özü də bir meyardır. Və belə bir təcrübələr var. O ki, qərar qəbuluna gəldikdə isə, məsələn, qərar qəbulu ola bilər kvorum şəklində. Məsələn, kvorum, yəni hamının razılığı olmaq şərti ilə və yaxud da ki, sadə səs çoxluğundan və yaxud da ki, olur ki, belə deyək də, müəyyən bir ixtisaslaşmış təmsilçilərin səs çoxluğundan ki, misal üçün, o əsas belə səsin hüququna malik olan
üzvlər olur. Onların səsinin əsasında qəbul edilə bilər. Yəni bu səs vermə formatları var. Yəni hər bir halda hər bir ölkə öz ölkəsinin strukturuna uyğun olaraq bu nümunələri, formatları seçir. Təbii ki, uğurlu olanlar da var, uğursuz olanlar da var. Məsəl üçün araşdırmalar da onu göstərdi ki, son bu Parisdə indi Əlməd bəy də iştirak elədi. Paris samitində məlum oldu ki, təxminən 35% üzv ölkələrin 35% məsləhətləşmə aparır, hansı 35%. Təxminən 50% onların rəyini alır, 12% ümumiyyətlə. 12% ümumiyyətlə. Yəni demək olmaz ki, heç bir məsləhətləşmə olmaz. Yəni ki, demək olmaz ki, bu 100%, amma mən düşünürəm ki, bu bizə əsas dünya ölkələrində yoxsa ki, 100 ölkələrdən gedir. 71 ölkə. 71 75-ə çatıb. 75-dir. Bəli, 75-dir. Təbii ki, çox təəssüf ki, Macaristan tərk edibdir. Amma bu bizə əsas verməməlidir ki, biz yəni bu mexanizmlərdən, rıçaqlardan imtina edək. Mütləq məsləhətləşmə olmalıdır. Yəni Azərbaycanda da indi bu platforma ilə Əlməd bəy yəqin ki danışacaqdır. Bu platforma yaradılıbdır. Hər bir halda platformanın olması çox vacibdir. Yəni çox lazımlı bir şeydir. Və platformadan kənarda da bir hansı bir qrup var ola bilər. Onun da bir narahatçılığı yoxdur. Amma əsas odur ki, məsləhətləşmə. Yəni bunun adını məhz konsultativ mexanizmdə, məsləhətləşmə mexanizmi ki, qərar qəbulu birgə müzakirə olunur və onun əsasında, yəni ki, belə deyək, fəaliyyət planları, təkcə fəaliyyət plan hazırlanması yox, onun icrası məsələsi, icrası prosesi. Yəni hər biri bu standartlarda var. Hansı prosedur, məsəl üçün qərar qəbulu necə olmalıdır, elanlar necə verilməlidir, rəylər necə yığılmalıdır, hansı formatlar. Bunlar hamısı bu standartlarda var geniş şəkildə və Azərbaycan açıq hökumət standartlarına cavab verən bir ölkədir. Yəni hər bir belə deyək, ölkənin minimal meyar həddi var. Yəni Azərbaycan minimal meyara cavab verdiyinə görə o üzv olubdur. Sadəcə olaraq bunun adı minimaldır. Yəni o demək deyil ki, bu minimum səviyyədə qalmalıdır. Yəni o fəaliyyət nəticəsində mütləq bu artırılmalıdır, öhdəlik getdikcə artırılmalıdır. Təbii ki, bizim fəaliyyət planlarla bağlı da yəni təkmilləşdirilməsinə ehtiyac var. Yəni orada standartlara uyğun olmayan yəni məqamlar yəni var kifayət qədər. Mənim yadımdadır ki, bundan qabaqki müddəti çox idi. 2012-2015 idi. Məsələn, onun müddəti azaldıldı, 2 il müddətinə salındı. Bu normaldır. Əslində 2 il olmalıdır. Bunu da vətəndaş cəmiyyəti təklif verdi, bunu qəbul etdi. Amma bizim yəni əsas problem bizim bu həmin o fəaliyyət planında odur ki, konkret zaman çərçivələri və həmin konkret zaman çərçivə müəyyənləşdirilmir. Ta ki, 2016-2018, 2016-2017. Halbuki biz ayrı-ayrı ölkələrin milli fəaliyyət planına baxsaq, yəni hər bir üzrə konkret hədəflər müəyyən edilibdir. Yəni biz bu addım atanda hansı hədəflərə nail olacağıq və hansı müddətdə bunu yerinə yetirəcəyik, bizdə o yoxdur. Yəni ümid edək ki, üçüncü fəaliyyət planı yəqin ki, bundan sonra hazırlanacaq. 2018-də bitir. 2018-in, yəqin ki, gələn ilin yay aylarından başlanacaqdır bunun hazırlanmasına. Ümid edək ki, üçüncü fəaliyyət planında bu məsələlər özü həll edilacaq. Təşəkkür edirəm. Bu siz müxtəlif modellər burada sadaladınız. Yəni bu dialoqun modelləri. İstənilən halda bu bir meydançadır da, elədir? Harda ki hökumətlə vətəndaş cəmiyyəti rastlaşır və nə isə müzakirə edir. Bu model, bu meydança yalnız bir dənəmi olur ölkədə, yoxsa ki bunun bu meydançalar regional xarakterli də olmalıdır. Tək mərkəzi yox, Əli Məhəmməd müəllim, yəni bu platforma ki siz rəhbərlik edirsiniz. Azərbaycanda bu gün biz platformanı mərkəzləşdirilmiş formada müşahidə edirik. Yəni hökumət nümayəndələri var, vətəndaş cəmiyyəti nümayəndələri var. Amma regional xarakterli də ola bilərmi? Yoxsa Azərbaycanda hökumət vətəndaş cəmiyyəti dialoq platforması açıq hökumət təşəbbüsü ilə bağlı 2016-2018-ci il fəaliyyət planına uyğun olaraq yaradıldı. Məsələ burasındadır ki, bu platformanın bağlı təklif də vətəndaş cəmiyyəti tərəfindən həmin fəaliyyət planına daxil edildi. 9 sentyabrda, ötən ilin 9 sentyabrında bu platforma təsis edildi. Biz vətəndaş cəmiyyətinin geniş iştirakçılığı ilə və eyni zamanda hökumət nümayəndələrində həmin platformada təmsil olundu. 31 qeyri-hökumət təşkilatı, 9 dövlət orqanı və parlament. Platforma təsis ediləndə, təsis edilməyə qədər də bir çox məsləhətləşmələr aparılırdı vətəndaş cəmiyyətində. Hələ bir neçə il bundan əvvəl birinci fəaliyyət planının qəbul edilməsi zamanında məsləhətləşmələr oldu. Çox təəssüf ki, o zaman vətəndaş cəmiyyəti öz arasında
bu məsələləri tamamilə həll etmək imkanına malik olmadı. Müxtəlif səbəblərdə mən o keçmişə qayıtmaq istəmirəm, irəliyə baxmaq lazımdır. Amma artıq 2016-cı ildə belə bir platforma yaradıldı. Vətəndaş cəmiyyətinin geniş spektri orada iştirak edir. Amma bu demək deyil ki, vətəndaş cəmiyyəti üçün bu proses qapanır. Yəni, bu inkişafda olan bir prosesdir və açıqdır platforma. Vətəndaş cəmiyyətinin artıq yeni üzvləri müraciətləri əsasında qəbul olur. Bilirsiniz ki, axırıncı iclasımızda daha 3 qeyri-hökumət təşkilatı həmin platformaya daxil oldu. Hökumətdən də platformaya daxil olan o dövlət qurumları idi ki, onlar milli fəaliyyət planında bu və ya digər tədbirlərin həyata keçməsinə məsul olan qurumlardır. Bir. Eyni zamanda hökumət nümayəndələrinin orada tərkibinə diqqət yetirsək, görərək ki, onlar qərar qəbul etmə prosesində iştirak edəcək səviyyədə olan hökumət qurumlarında vəzifəli şəxslərdir. Parlamentin komitə sədri, Avropa Şurasında parlament, Azərbaycan Avropa Şurasında parlament assambleyası, Avropa Şurasının parlament assambleyasında nümayəndə heyətinin sədri müavini və Azərbaycanın vətəndə OGP-də Azərbaycan üzrə koordinator, korrupsiya qarşı mübarizə üzrə baş idarənin idarə rəisi, Ədliyyə Nazirliyinin idarə rəisi, korrupsiya qarşı mübarizə komissiyasının katibliyinin rəisi, Maliyyə Nazirliyinin nümayəndəsi, Vergilər Nazirliyinin nümayəndəsi, Asan Xidmətinin aparat rəhbəri, dövlət prezidentinin qeyd etdiyi dövlət dəstək şurasının nümayəndələri bu tərkibdə təsis olundu. Və bu gün artıq hökumətdən də yenə də müraciətlər var üzvlüklə bağlı. Xarici İşlər Nazirliyi bu məsələni çox yaxından belə deyək maraqlanır artıq. Düşünürəm ki, çox yaxın günlərdə biz Xarici İşlər Nazirliyinin nümayəndələrini də orada platformada görəcəyik. Eyni zamanda Dövlət Neft Fondu, elə bir neçə gün bundan əvvəl Dövlət Neft Fondunun rəhbəri ilə bir tədbirdə iştirak edək ki, biz bu məsələləri müzakirə etdik, onların da nümayəndəsinin orada iştirakı gözlənilir. Çünki nəzər almaq lazımdır ki, Dövlət Neft Fonduna aid olan xüsusi bir istiqamət var milli fəaliyyət planında. Burada sadəcə olaraq iştirak naminə iştirakçılıq yox, eyni zamanda həm ayrı-ayrı tədbirlərin həyata keçirilməsində cavabdehlik məsələsi var, məsul olan qurumlar var. Yəni, proses maraqlı tərəflər və dövlət tərəfindən də o maraqlı tərəflər olsun ki, qərar qəbul etmədə həm iştirak etsin, həm də prosesi, fəaliyyətləri daha sürətli əlinə nail olmaq mümkün olsun. Platformada bütün qərarlar səs vermə əsasında olur. Bu səs vermələr həm sadə səs çoxluğu ilə həyata keçirilə bilər, həm ixtisaslı səs çoxluğu ilə həyata keçirilə bilər xarakteriniz. Həm də bu həm də verilən təkliflərdən, həm də konsensusla eləyə bilər, həyata keçirilə bilər. Amma bilirsiniz ki, platformada hökumət nümayəndələrinin iştirak etməsinə baxmayaraq, onlar könüllü olaraq vətəndaş cəmiyyətinin xeyrinə həmsədrliyin üstünə imtina etdi. Koordinator vətəndaş cəmiyyəti. Platformada ümumiyyətlə qərar qəbul etmək gərəkdirmi? Bilirsiniz, əslində bizim... Çünki siz... o bir, necə deyim, fikir mübadiləsi meydançasıdır. Tamam doğrudur, fikir mübadiləsi. Amma fikir mübadiləsinin sonunda istənilən halda hansısa bir məsələyə münasibətdə ortaq bir qənaətə gəlmək mümkün olur. Ortaq qənaətə gəlmək lazımdır. Amma bu qərar deyil. Bu ortaq qənaətə gəlmək, eyni zamanda bunu təqdim etmək lazımdır hökumətə. Hökumət bu istiqamətdə qərarlar qəbul etsin. Bu baxımdan çox vacib olan bir məsələdir ki, burada hansısa bir proseduralar olsun. Əks halda gəlib biz danışdıq, söhbət elə çıxıb gedərik. Onda tərəflər üzərində də bir hər hansı bir məsuliyyət olmur. Nə vətəndaş cəmiyyətinin nümayəndələri, nə də hökumətin nümayəndələri üzərində bir məsuliyyət qalmır. Amma əlbəttə ki, burada bütün məsələlərin daha çox konsensus vasitəsi ilə, qarşılıq razılaşma ilə. Birinci növbə əsas budur bizim işimizin. Siz də bu proseslərdə iştirak edirsiniz, görürsünüz ki, indiyə qədər ki, hətta bir formal olaraq səs vermə də olsa, mütləq əksəriyyət və ya hamısı demək olar ki, bu konsensus olur burada ilk növbədə. Amma elə hallar ola bilər ki, müəyyən məsələlərdə fərqli fikirlər olsun. Bu istər istəməz qərar qəbul etmə ilə bağlı o müvafiq səs verməni həyata keçməsinin zəruridir. Eyni zamanda deyim ki, bu platformada bütün belə məsələlər demokratik əsasda həll olunur. Yəni, kiminsə harada çalışması, nə etməsi vacib deyil. Əsas məsələ odur ki, onun fikri, düşüncəsi, bu ideyası nədən ibarət olunur. Və ötən müddət ərzində də platformanın bir çox, demək olar ki, hər ay iclası olur və bir çox qərarlarımız qəbul olmuşdur və artıq hökumət tərəfindən bu nəzərə alınır. Məsələn, Sərt müəllim, siz də bilirsiniz,
Məsələn, Amir müəllim, siz də bilirsiniz, vətəndaş cəmiyyəti narahat edən məsələlər vardır. İlk müzakirə etdiyimiz məsələlər bunlar olmuşdur. Və bu müzakirələr nəticəsində bir çox təkliflər səslənmişdir. Biz o təklifləri ümumiləşdirdik, həm qanunverici dəyişikliklər istiqamətində, həm də eyni zamanda praktik olaraq vətəndaş cəmiyyətinin problemləri istiqamətində. Onu hökumətə təqdim etdik. Hökumətə təqdim edəndən sonra Azərbaycan Respublikası Prezidenti 21 oktyabrda xarici donorlara grant verilməsində prosedurların sadələşməsi, bir pəncərə filizə tətbiq etməsində və fərman imzalandı. Orada bizim bir çox təkliflər nəzərə alındı. Bunu belə açıqlamada da sonradan dövlət rəsmiləri tərəfindən qeyd olunurdu, bizim tərəfimizə açıqlandı. Daha sonra Nazirlər Kabinetinin əmin fərmanın rəyəlik iki qərarı qəbul olundu. Yanvar ayında. Bu qərarların da qəbul edilməsində platformanın təklifləri nəzərə alındı. Əksər təklifləri nəzərə alındı. Amma biz hesab etmirik ki, bütövlükdə bu qərarlar vətəndaş cəmiyyətinin narahat edən bütün məsələlərə belə deyək nöqtə qoydu. Bu da təbiidir. Vətəndaş cəmiyyəti hər zaman maksimalistdir. Maksimalist olmalıdır. Və biz yenə də bu istiqamətdə fəaliyyətlərimizi davam etdirir və qanunverici dəyişikliklərlə bağlı da təkliflərimizi təqdim etmişik. Bu həm də platformada geniş müzakirədən olub. Müzakirə olmuşdur. Digər tərəfdən eyni zamanda bir çox vətəndaş cəmiyyətini narahat edən praktik problemlər vardı ki, o problemlərin həlli istiqamətində də əhəmiyyətli addımlar bizim təkliflərimiz əsasında atılmışdır. Bu proses davam edici bir prosesdir. Vətəndaş cəmiyyətini narahat edən məsələlər əlbəttə öz yerində. Eyni zamanda hökumətin bir sıra qərarları olub. Yeri gəlmişkən strateji yol xəritələrinin hazırlanması ilə bağlı. Strateji yol xəritələrinin hazırlanması prosesində vətəndaş cəmiyyəti geniş miqyasdə iştirak etdi və siz bu prosesə birbaşa vətəndaş cəmiyyəti tərəfindən rəhbərlik edirdiniz. Təkliflərin hazırlanması, təqdim edilməsi ilə bağlı məsələlər. Bu prosesləri təşkil edən, mən bilirəm ki, siz ekspertlər, digər bu proseslər, hətta Konstitusiya Araşdırmalar Fondunda eksperti sizin o tərəfinizdən müəyyən edilmiş qruplarda iştirak edirdi və bir çox təklifləriniz də nəzərə alındı. Vətəndaşın bir çox təklifləri nəzərə alındı. Amma indi əsas məsələ ondan ibarətdir ki, bayaqlar Samir müəllim deyir, təkcə qərarların qəbul edilməsi prosesi yox, qərarların həm də icrası prosesində, implementasiya prosesində iştirak bağlı məsələdir. Və artıq sizinlə birlikdə biz platforma olaraq həmin strateji yol xəritələrinin icrası istiqamətində bir çox müzakirələrə başlamışıq. Artıq bir müzakirə olub və bilirəm ki, daha yeni müzakirələr olacaqdır. Həmçinin bu istiqamətdə yol xəritələrinin icrası ilə bağlı monitoring proseslərinin başlamaq istiqamətində bizim bir müəyyən layihəmiz də var. Avrasiya Əməkdaşlıq Fondu tərəfindən layihə verilib, platformaya verilib və Sabit müəllim rəhbərlik etdiyi təşkilə sağ olsun, bu operatorluq edir. Artıq bu istiqamətdə müəyyən araşdırmalar başlanılmışdır və biz bu ayın sonundan, gələn ayın əvvəlindən başlayaraq artıq onları təqdim etməyə başlayacaq. Digər tərəfdən həmçinin bizim çox ciddi məsləhətləşmələrimiz olub platformanın Avrasiya Əməkdaşlıq Fondunun və nəticədə o məsləhətləşmələr həm də bir fayda verdi ki, açıq hökumətlə bağlı böyük bir tender elan olundu Avrasiya Əməkdaşlıq Fondu tərəfindən. Yəni, səbirdən, və bu günləri elə açıq hökumət tərəfdaşlığı ilə bağlı sizin tərəfinizdən hazırlanan bu kitablar çox əhəmiyyətlidir, yeri gəlmişdən bir kitabçalar. Bu maarifləndirmə xarakteri daşıyan kitabçılardır, məlumatlandırma xarakteri daşıyan kitablarında bizim özümüzdə məsələlərin mahiyyəti ilə bağlı vətəndaş cəmiyyətinin bir çoxları bu içinə tam olaraq daxil ola bilmirlər. Bu əhəmiyyətli bir stolüstü kitaba çevriləcəkdir. Siz yenə deyirəm, Avrasiya Əməkdaşlıq Fonduna təşəkkür edirik ki, bu məsələlər rəhdir. Və başqa bir məsələ ondan ibarətdir ki, elə növbəti həftə yenə də hökumətlə məsləhətləşmələr ən vacib belədir, qırmızı bir xəttdir. Vergilər Nazirliyi ilə biz müzakirələr apardıq, məktublar müraciət etdik və növbəti həftə vergi məcəlləsində dəyişikliklərlə bağlı açıq hökumət platforması ilə Vergilər Nazirliyinin bir görüşü olacaqdır. İlkin olaraq razılaşma əldə edilib. Amma bu görüşdə təkcə biz açıq hökumət platformasının iştirakını nəzərdə tutmuruq. Eyni zamanda digər vətəndaş cəmiyyətinə də artıq müəyyən belə deyək, müzakirələr aparıq ki, onlar da dəvət edilsin, buyursunlar, iştirak eləyək. Bütövlükdə bizi düşündürən məsələlər. Bir qədər bundan əvvəl başqa bir məsələ meydana çıxdı. Düzdür, bu biraz başqa, biz də müraciət etmişdik açıq hökumət platforması olaraq Maliyyə Bazarları Nəzarət Palatasına. Amma eyni zamanda Azərbaycan Respublikası Prezidentinə də vətəndaş cəmiyyəti bütövlükdə
nümayəndələrə müraciət etdi. Nağdsız hesablaşmalarla bağlı, qanun tətbiqi ilə bağlı bir sıra narahatlıqlar vardı və Maliyyə Bazarları Nəzarət Palatasının sədri ilə Azərbaycan Respublikası Prezidenti yanında getirilən Dövlət Dəstək Şurasının ofisində böyük bir görüş oldu və qeydlərə narahat edən problemlər demək olar ki, orada öz həllini tapdı. Bu da yenə deyirəm ki, dialoqun imkanıdır. Və ən nəhayət, ən vacib məsələlərdən biri də ondan ibarətdir ki, bu günləri, belə dünən biz yenə də Avrasiya Əməkdaşlıq Fondu təşəkkür edirik ki, onlar Ümumiyyət Sosial İnkişafa Dəstək İctimai Birliyini, o da yeri gəlmişən gedin platformanın üzvüdür həmin təşkilatda, yerli açıq hökumət platformasına başlamaq layihəsini həyata keçirirlər. Biz Sabirabad rayonunda Sabirabad saatli imişli regional bir yerli açıq hökumətə başlama layihəsinin icrasına start verildi və dünən çox yaxşı bir müzakirələr oldu, 70-ə yaxın şəxslərin iştirakı ilə. Burada həm rayon üzrə hakimiyyətinin rəhbərliyində olan şəxslər var idi, həm bələdiyyə üzvləri, bələdiyyə sədrləri fəaliyyəti, icma rəhbərləri fəaliyyət orada idi, yerli, regional dövlət orqanlarının nümayəndələri, vergilər nazirinin nümayəndələri, maliyyə şöbələrinin əməkdaşları var idi, təhsil şöbəsinin regional idarələrinin nümayəndələri orada iştirak edildi və digər. Çox yaxşı bir müzakirə oldu açıq hökumət tərəfdaşlığı təşəbbüsü ilə bağlı və son nəticədə ondan ibarət oldu. Orada biz platforma yaratdıq. Yerli səviyyədə bir platforma yaratdıq. O platforma yerli səviyyəli platforma. Bəli, regional səviyyəli. Regional səviyyəli. Bu mərkəzi platformanın bölməsi mi olacaq yoxsa? Onu biz əslində onu belə biz o cür strukturlaşma barədə hələ ki bir qərarımız yoxdur. Bunu hələ platformadır, amma biz istəyirik ki biraz həm də təkcə mərkəzdə olmasın, yerlərdə də, bayaqsın söylədiyiniz yerlərə də gəlsin, regionları da əhatə etsin və əlbəttə ki, sıx əlaqəli şəkildə olacaqdır. Biz onların bütün o resurslarla təmin etməklə bağlı, da ki, internet resurslarımız, biz saytda ayrıca bir səhifə ayıracaq ondan bağlı. Mütəmadi olaraq layihələrin yönəldilməsi istiqamətində də çalışacaq ki, donorlarla müzakirələr aparaq ki, donorlar da bu istiqamətə yönəlsinlər. Eyni zamanda Azərbaycan Mərkəzi icra hakimiyyəti orqanları ilə də bu istiqamətdə müzakirə aparır. Yeri gəlmişkən elə bu regional platformanın yaradılması ilə bağlı çox yaxından biz Prezident Administrasiyasına müzakirə etdik. O tədbirlərin keçirilməsi ilə bağlı. Məsləhətləşmələr məsələsidir. Bax, bu da vacib olan bir məsələdir, qeyd etməliyəm. Korrupsiya Qarşı Mübarizə Komissiyası. Bilirsiniz, Korrupsiya Qarşı Mübarizə Komissiyası açıq hökumət tərəfdaşlığı bağlı. Milli fəaliyyət planı icrasını nəzarət həyata keçirir. Çox yaxından dəstək verir bu proseslər. Prezident Administrasiyasının digər ictimai siyasi əlaqələr şöbəsi ilə müzakirələr aparır. Yayıla bilərmi ölkə? Bu yayıla bilər. Biz çox ümidliyik ki, bir uğurlu bir təcrübə ola bilər. Bu uğurlu təcrübəni nəinki Azərbaycan, eyni zamanda biz hesab edirik ki, bu uğurlu təcrübəni elə Samir müəllimin də dəstəyi ilə, o da bilirəm ki, çox yaxından açıq hökumət tərəfdaşlığı qlobal təşəbbüsünün katibliyi ilə yaxından işləyir. Biz bunu həm də gələcəkdə uğurlu nəticəsini təqdim edək beynəlxalq. Çünki qlobal açıq hökumət tərəfdaşlığı qlobal təşəbbüs olduğu üçün burada müsbət təcrübələrin mübadiləsi gedir. Məsələn, çox yaxşı bir təcrübə yeri gəlmişkən gedirəm, biraz İtaliyada puldan sonra bir təcrübə var. Yəni vəsait verildi dövlət büdcəsinə. Ondan sonra dövlət büdcəsinə ayrılandan sonra o vəsaitlər necə xərclənir? Konkret olaraq ondan bağlı hesabatlıq məsələ. Çox yaxşı təcrübədir. Yəni yeri gəlmişkən elə açıq hökumət təşəbbüsünün qlobal çağırışlarından biri də vəsaitlər səmərəli xərclənməsinə nəzarətlə bağlı məsələdir. Düşünürəm ki, bu platforma Azərbaycanda həm islahatların sürətləndirilməsinə öz töhfələrini verəcəkdir, həm də eyni zamanda vətəndaş cəmiyyətinin bütövlükdə fəlsəfəsinə uyğun olaraq fəaliyyətlərin daha da genişlənməsinə yeni imkanlar, yeni fürsətlər yaradacaqdır. Artıq bu yaranmaqdadır. Biz bilirik ki, artıq 14-cü ildən başlayaraq dövlət qurumları nəzdində ictimai şuralar yaradılır. Elə mi? Tam hələ bu proses tam başa çatmayıb, amma gedir. İctimai şuralarla bu açıq hökumət tərəfdaşlığı platforması bunlar bir-birinə ziddiyyət təşkil etmir. Yox, tamam. Bir-birini inkar etmir. Bir-birini inkar etmək əslində bir-birini tamamlaya bilər.
tamamlaya bilər. Çünki bilirsiniz, ictimai iştirakçılar haqqında qanun Azərbaycanda 2014-cü ildə qəbul edildi və həmin qanunun qəbul edilməsində də vətəndaş cəmiyyəti təşəbbüsü oldu və dövlət Azərbaycan Respublikası prezidentinə yanında qeytilə dövlət dəstək sədrinin təşəbbüsü ilə bu Konstitusiya Araşdırmalar Fonduna həvalə olundu, bu sifariş verildi və bizim Konstitusiya Araşdırmalar Fondu bu qanun layihəsini hazırladı və Azay Quliyev tərəfindən, Milli Məclisin deputatı, Azay Quliyev Dövlət Dəstək Şurasının sədri olaraq o parlamentə təqdim etdi və parlament bu qanunu qəbul etdi. Bugünləri çox təəssüf ki, cəmi 7 mərkəzi icra hakimiyyəti yanında ictimai şuralar yaradılmışdır. Bu, yaxşı bir diyaloq platformasıdır burada. Bu, məsləhətləşmə platformasıdır. Burada həm bir tərəfdən hazırlanan layihələrlə bağlı müzakirələr, ictimai dinləmələr, ictimai müzakirələrin aparılması ilə bağlı məsələlər vardır. Eyni zamanda hər bir mərkəzi icra hakimiyyəti yanında qeydlərdən ibarət özlərinin təşkil etdiyi ictimai şuralar var. Özlərinin təşkil etdiyi, o daim əsasda fəaliyyət göstərən struktur olan şuralar fəaliyyət göstərəcəkdir. Amma yeni gəlmişkən... Onlar daha çox sahəvi xarakter bəli, daşıyır. Tamam doğrudur. Tamam doğrudur. Müxtəlif sahəvi xarakter daşıyır, birinci. İndi əsas daha çox sahəvi xarakter daşıyır. Doğrudur. Bir dənə yerli icra hakimiyyəti yanında da, bir nəqədi yerli icra hakimiyyəti yanında da belə bir ictimai şura vardır. Halbuki qanunvericilikdə, bütövlükdə yerli icra hakimiyyəti yanında da şuraların yaradılmasıdır. Amma bu tamam, başa çatmayıb, yeri gəlmişkən, belə hörmətli tamaşaçılarımıza da bizim belə sizə də müraciət olaraq qeyd etmək istərdim ki, 22-sində, yəni 22-si mayda açıq hökumət platformasının iclasında müzakirə edilən məsələlərdən biri də, təqdimatlardan biri də məhz ictimai iştirakçılığın hazırki vəziyyəti ilə bağlıdır. Bu da yenə deyirəm, Avrasiya Əməkdaşlıq Fondunun layihəsi çərçivəsində vətəndaşların əmək hüquqları müdafiəsi liqası, o da bizim koalisiyanın üzvüdür. Onun təqdimatı olacaqdır, geniş müzakirələr olacaqdır bu istiqamətdə. Və bilirəm ki, eyni zamanda bizim layihə çərçivəsində də bu istiqamətdə monitorinqlər. Həm də bir məqamı da qeyd edim. Bütövlükdə ən vacib olan məsələ təkcə milli fəaliyyət planının qəbul edilməsi deyil. Milli fəaliyyət planının nəzər izlədilməsi və burada müstəqil qiymətləndirmə strukturunun yaradılması ilə bağlıdır. Müstəqil qiymətləndirmə həmin milli fəaliyyət planı. Bax, müstəqil qiymətləndirmə həyata keçirməsinə zəruri olan resurslar lazımdır. Bu zəruri olan resursların çox təəssüf ki, vətəndaş cəmiyyəti yetərli qədər zəruri olan resurslara malik deyil bu istiqaməti. Çünki xarici donorların Azərbaycanda qrant verməsi ilə bağlı çox saylı, yəni bir çox sadələşdirmə prosesləri həyata keçirilsə də gələn vəsaitlər tam olaraq, həm də hökumət tərəfindən, belə deyək, milli donorlar tərəfindən ayrılan vəsait tam olaraq bütövlükdə vətəndaş cəmiyyətinin ehtiyaclarını ödəmək imkanına malik deyil. Bu istiqamətdə hesab edirəm ki, yeni maliyyə mənbələrinin axtarılması, o donorlara çıxış imkanının daha da sadələşdirilməsinə ehtiyac vardır. Baxmayaraq ki, Azərbaycan Respublikası Prezidenti yanında qeydlərdə dövlət dəstəyi şurası ardıcıl olaraq 2012-ci ildən başlayaraq, 2013-cü ildən başlayaraq bugünə qədər açıq hökumət təşəbbüsü ilə bağlı bir çox layihələrin maliyyələşdirilməsində iştirak edir. Ayrıca istiqamətlər müəyyənləşdirmiş. Yəni sonuncu 2016-cı ilə bağlı, 16-cı il həm əvvəlində birinci müsabiqə zamanı da bildiyim qədər ondan artıq qeyri-hökumət təşkilatının layihəsini maliyyələşdirir, şəffaflıq hesabatlı, yəni açıq hökumətlər. İndi də yenə də yeni ikinci müsabiqə ilə bağlı, ikinci müsabiqədə bir istiqamət ilə şəffaflıq hesabatlı göstərilir ki, burada bir çox layihələr təqdim olunmuşdur. Amma hər halda ən vacib olan məsələ odur ki, yetərli qədər vəsaitlər olsun ki, bu monitoring, keyfiyyətli monitoring apara bilək ki, alternativ qiymətləndirmə olsun. Həm də bir maraqlı bir məqamda qeyd edim. Bu da vacib olur. Elə Korrupsiya Qarşı Mübarizə Komissiyası tərəfindən bilirsiniz ki, yeni bir internet resursu yaradığı elektron monitoring sistemi. Məhz açıq hökumət təşəbbüsü ilə bağlı, milli fəaliyyət planının icrasına nəzarətlə bağlı. Artıq əvvəllər əgər bunlar hamısı kağız variantında olurdusa, indi o struktur yaradılıb, bütün müvafiq qurumlara, cavabdeh olan qurumlara açıq hökumət təşəbbüsü ilə, milli fəaliyyət planının icrası ilə əlaqədar kodlar verilib ki, onlar öz fəaliyyətləri haqqında mütəmadi olaraq məlumatları orada yerləşdirmək, qiymətləndirmə olsun. Vətəndaş cəmiyyəti platformanda o imkanı var ki, o monitoring, qiymətləndirmənin nəticələrin hökumət nümayəndələri tərəfindən təqdim edilən görsün. Biz onunla bağlı da bizim müqayisə etməkdə imkanımız olacaqdır ki, onda doğrudan da bu açıq hökumət tərəfdaşlığı ilə bağlı milli fəaliyyət bunun nə dərəcə səmərəli yerinə yetirməsinin şahid olacaq. Təşəkkür edirəm Əli Məhəmməd bəy.
Sami müəllim, ümumiyyətlə dünyavi səviyyədə, beynəlxalq səviyyədə bu təşəbbüsün irəliləməsi hansı istiqamətlərdə gözlənilir? Yəni, ümumiyyətlə götürəndə bu sonuncu ötən ilin dekabrında Paris samiti keçiriləndə bu ilk 5 illiyə yekun idi. Ki, yəni ilk 5 illikdə hansı nəticələr əldə edilibdi, hansı addımlar atılıbdı və növbəti 5 illik strategiya müəyyənləşdi. Yəni əsas, yəni yanaşma bundan ibarətdir ki, bu mexanizm birinci 5 illik daha çox mexanizmdən yaradılması, hökumətlə vətəndaş cəmiyyəti arasında, hökumətlə vətəndaşlar arasında mexanizmin yaradılması təsir olmuşdursa, ikinci hissədə artıq ikinci 5 illikdə artıq vətəndaşlar bu mexanizmlərin bir faydasını görməlidir. Yəni bu xidmətlərin işlənməsini, bu xidmətlərin keyfiyyətini artıq görməlidir. Əsas fokus ona, yəni bu istiqamət gedir. Yəni əslində açıq hökumət biz deyirik, bu təşəbbüslər həmişə olubdur, əvvəllər də olubdur. Yəni 100 illər qabaq da, yəni 2020-ci əsrin sonlarında da olubdur. Bunlar ayrı-ayrı bir adlarda olub. Məsələn, şəffaflıq bir istiqamət olub, hesabatlı bir istiqamət olub. İctimai iştirakçı, yaxşı idarə etmə. Sadəcə olaraq bunları bir növ yəni birləşdirilib bir sistem halına salınıb hazırda. Amma yenə də bu təşəbbüs digər təşəbbüsləri istisna etmir. Yəni bunlar hamısı bir-birindən bağlıdır. Bayaq siz dediyiniz o ictimai şuralar da. Yəni bu təşəbbüsün bir elementidir. Yəni ictimai iştirakçılıq əsas. Və burada məsəl üçün bayaq məsləhətləşmələrdən danışdıq. Məsələn birinci bizim ikinci milli fəaliyyət planı hazırlananda birinci versiyadan belə deyək də sonuncu versiyaya baxsaq, yəni əhəmiyyətli dərəcədə fərq var. Hətta birinci versiyada biz baxanda heç baxdıq ki, fiskal şəffaflıq yoxdur bölməsi. Məsəl üçün, bəli, necə ola bilər ki, fiskal şəffaflıq? Məsələn, o təşəbbüs verdiyi. Yəni, ayrı-ayrı təşkilatların rəyləri nəzərə alındı. Əlbəttə, bizim rəylər həmişə çox olur, amma o rəylərin heç də hamısı nəzərə alınmır. Yəni, bunun həm obyektiv səbəblər də olur, subyektiv səbəblər də olur. Hər bir halda bu platforma mexanizm məsləhətləşmə olmalıdır. İndi bizim üçün hazırda biz narahatçılıqda olan məqam bu vətəndaş cəmiyyətinin ilə bağlı. Çünki bilirsiniz, yəni ki, sizin növbəti verilişlərdə bu məsələlərə çox, yəni açıq hökumətin ayrı-ayrı elementlərinə toxunulacaq. Bilirsiniz ki, iyunun sonunda yəni Azərbaycan statusuna baxılacaq və Azərbaycanın statusunun aşağı salınmasına səbəbi o vətəndaş cəmiyyəti ilə bağlı məsələlərdir. Bu sahədə indi Əlmin bəy də sadaladı, həm qanunvericilikdə, həm də müəyyən istiqamətdə irəliləşlər var. Amma təbii ki, fundamental səbəb problemlər qalmaqdadır. Yəni fundamental deyəndə mən daha çox həm qeydlərin belə deyək ki, qeydiyyatından tutmuş qrantların qeydiyyatına olan məsələlərdir. Və düşünürəm ki, vətəndaş cəmiyyəti olaraq biz maraqlı olmalıyıq ki, Azərbaycan bu təşəbbüsdə qalsın. Yəni bundan kənarda qalmasın. Çünki təşəbbüs bizim üçün bir imkan verir. Hökumət üçün də bir öhdəlik qoyur. Yəni bu təşəbbüs həm də hökumət üçün bir imkandır. Yeni o təcrübələrin gətirilməsi ilə bağlı. Təcrübələrin imkandır. Məsəl üçün Azərbaycan mübadilə məsələsi. Məsələn orada biz indi tədbirlərdə iştirak etmişik bir neçə tədbirdə. Ayrı ölkələrin müsbət təcrübələri orada. Həm də sami yəni hökumətin bu gün prioritetlərindən biri islahatların aparılmasıdır. İslahatlar hərəkəti. Bəli, islahatlar yəni səsləşən məsələdir. İslahatlar aparılmalıdır. Yəni tək ayrı ölkələrin qəşəng təşəbbüsləri var. Tək Azərbaycan məsəl üçün yoxdur. Amma tək Azərbaycanda asan xidmət olub baxır. Halbuki yəni, bunu çox yaxşı təqdim olunur. Yəni, olubsa yaxşı təqdim olunmur, ya yaxşı reklam edilməyibdir, ya yaxşı çatdırılmayıb deyənə asan xidmət məsələn kölgədə qalır. Məsəl üçün, ayrı-ayrı ölkələrdə var, ağıllı, məsələn, bizim qonşularımızda var ağıllı bələdiyyə bir proqram olubdur. Məsələn, belə baxanda bir o qədər qeyri-adi təşəbbüslər deyil. Amma etmək lazımdır, təşəbbüslər etmək lazımdır. Azərbaycan da buna imkanı var. Məsələn, biz baxırıq büdcə ilə bağlı istiqamətlərin biri. Biz nəyə görə büdcənin icrasına bağlı məlumatı əldə edə bilmirik? Biz ən yaxşı halda rübdə bir dəfə tutaq ki, bir yarım səhifəlik bir məlumat gedir. Amma halbuki biz baxsaq üzv ölkələrə, qonşu ölkələrimizə də saytda artıq onlayn görünür. Pul hansı müəssisəyə getdi, nə vaxt getdi, nə qədər getdi, hansı istiqamətdə idi. Artıq vətəndaş oturur onu izləyə bilir. Amma bizim müvafiq dövlət qurumlarının saytına baxsaq, yəni çox təəssüf ki, bu sahədə belə deyək də irəliləyiş yoxdur. Yəni görməli işlər çoxdur. Bu məsələlər müzakirə olunacaq da. Yəni yəni çox ümid edirəm ki, sizin verilişlərdə bu məsələlər ayrı elementlər toplanacaq. Layihə istiqamətləridir. Hörmətli qonaqlar, mən təəssüflə bildirməliyəm ki, vaxtımız artıq demək olar ki, sona çatıb. Bəlkə son söz üçün nəsə demək istəyirsiniz? Mən bir məqamı qeyd edim ki, daha doğrusu, son olaraq.
Əlbəttə ki, müəyyən bu açıq hökumət təşəbbüsü ilə bağlı, hökumətin götürdüyü öhdəliklərlə bağlı irəliləyişlər dinamika vardır. Və biz daha çox amma irəliləyişlər istəyirik. Yeri gəlmişən qeyd edim ki, 2015-ci ildə nisbətən 2016-cı ildə qeydlərə verilən qrantların miqyası 2.4 dəfə artmışdır. Əgər 113 milyon manat 2016-cı ildə qeydlərə qrant vəsaiti verilmişdir, qrant müqavilələri üzrə. Və bunun 43%-i xarici donorlardan gələn qrantlar. 2016-cı il, bəli. Bu tamam dəqiq Ədliyyə Nazirliyindən verilən statistik məlumatlardır. Bütövlükdə isə qeydlərə daxil olan vəsaitlərin miqdarı 2016-cı ildə 128 milyon manat olmuşdur. Bu bura həm iyanələr də daxildir, həm də xidməti müqavilələrdən daxil olan vəsaitdir. Bunun da yenə deyirəm ki, ortalama nisbət gələndə yenə də xaricilərdən, xarici donorlardan alınan vəsait, iyanələr, xaricdən gələn iyanələr və ya xidməti müqavilələr, qrantlar və xidməti müqavilələr yenə də eyni nisbətdir. Yəni 43-ün 57-yə nisbətidir ümumi bölgəyə baxsaq. Yəni burada müəyyən irəliləyişləri görürük, amma əlbəttə ki, bu bütövlükdə qeydlərin ehtiyaclarını tam ödəyirmi? Qeydlərin ehtiyaclarını hesab edirəm ki, yox, ödəmir. Burada qeydlər daha artıq maliyyə vəsaitlərinə ehtiyacı vardır. Öz layihələrini həyata keçirməsi, effektli bir institut olaraq fəaliyyət göstərməsi ilə bağlı məsələ. Yəni bu güman edirəm ki, ölkədə aparılan islahatlar davam etməsi bu istiqamətdə də daha geniş imkanlar yaradacaqdır. Çünki təsəvvür edin ki, bu günlər həm də qeyri-hökumət təşkilatlarının fəaliyyət sahəsi, həm də qeyri-neft sahəsidir. Bax, bunu qiymət. Burada məşğulluq məsələ. 50 minə qədər qeyri-hökumət təşkilatlarında ortalama hesablamalara görə, təxmini hesablamalara görə şəxslər çalışırdı. Bu günlər onların sayı xeyli dərəcə azalmışdır. Bu iş yerləri idi həm də. İndiki şəraitdə xüsusilə də çox vacib olan bir məsələdir Azərbaycan cəmiyyətinin, Azərbaycan üçün. Bu yeni təcrübə mübadiləsinin, yeni təcrübələrin Azərbaycana gətirilməsi ilə bağlıdır. Bu kadrların inkişafı ilə bağlı olması. Elə sahələr vardır ki, məsələn, reabilitasiya sahəsində Azərbaycanda yetərli sahələr, yetərli mütəxəssislər yoxdur. Söz bəlkə sosial reabilitasiya ilə bağlı. Əngəlli uşaqlarla bağlı, sağlam imkanlar məhdud olan şəkildə. Yəni çox sayıda büdcə və digər sahələrdə də vətəndaş cəmiyyəti. Xeyli bizim elə antikorrupsiya fəaliyyəti sahəsində vətəndaş cəmiyyəti xeyli təcrübələr əldə edirdi. Bu baxımdan da hesab edirəm ki, əlbəttə ki, bu imkanlar genişlənməz. Biz platforma olaraq buna çalışacaq və bütövlükdə vətəndaş cəmiyyətinin bütün seqmentləri, vətəndaş cəmiyyətinin bütün nümayəndələrlə birlikdə və hökumətlə səmərəli əməkdaşlıq şəraitində hesab edirəm ki, irəliləyişlər nail olmalıdır. Sadə, mən qısaca deyim, siz bayaq bir təcrübə soruşdur. Məsəl üçün, sonuncu indi Əlməd bəy də iştirak elədi. Nominatlardan biri Ukrayna. Yəni Ukraynada bu Prozor layihəsi var idi. Onlar vətəndaş cəmiyyəti götürüb dövlət satmalarına bağlı bir sayt düzəldib. Qəşəng ki, şəffaflıq təmin etmək üçün və hökumət xoşuna gəlib və həmin saytı götürüb öz üzərinə. Yəni vətəndaş cəmiyyətinin düzəltdiyi bir ideyanı götürüb və həmin bu təşəbbüs artıq yəni keçən il ən uğurlu nominasiyaya layiq görülüb. Yəni bu tipli məsələn elə ölkələr var ki, orada bu məsələn xüsusi dronları var. Onlar məsəl üçün dronlarla istifadə etməklə ayrı-ayrı yerlərin şəklini çəkə bilirlər. Yəni söhbət o şəffaflıq kontekstində mən nəzərdə tuturam. Belə təcrübələr çoxdur. Yəni ən əsası odur ki, vətəndaş cəmiyyəti işləməlidir və vətəndaş cəmiyyəti güclü olan cəmiyyət həmişə radikalizmdən, terrorizmdən həmişə uzaq olur. Və mən də son söz olaraq, yəni həm sizə, həm də Əlməd bəyə təşəkkür edirəm ki, yəni vaxt tapıb yəni iştirak elədiniz və Avrasiya Əməkdaşlıq Fonduna, yəni bilirik ki, Niderland Xarici İşlər Nazirliyi tərəfindən maliyyələşdirilmiş bir layihə çərçivəsində hazırlanıb və bu artıq sizinlə ikinci verilişdir bu istiqamətdə. Yəni bu bir başlanğıcdır və ümid edirəm bundan sonra təmsil olunduğunuz platforma layihəsi çərçivəsində 10 veriliş olacaq. Və bunun artıq detallarına biz artıq toxuna biləcəyik. Təşəkkür edirəm, hörmətli qonaqlar. Maraqlı söhbət etdiyinizə görə sizə dərin minnətdarlığımızı bildirirəm. Və eyni zamanda, hörmətli izləyicilər, son olaraq nəyi qeyd etmək düşünürəm ki, vacib olardı. Xahiş edirəm, nəzərə alasınız ki, artıq Azərbaycanda hökumət, vətəndaş cəmiyyəti, dialoqu, platforması, əməkdaşlığı yaranıb. Yəni, amma biz bu prosesin başlanğıcındayıq. Bu prosesin uğurlu getməsi tək hökumətdən asılı deyil. Hər birimizdən asılıdır, vətəndaş olaraq. Yəni, biz vətəndaş olaraq
daha aktiv olmalıyıq. Gözləməməliyik ki, hə, bax orada nəsə hansısa bir problem var məhəllədə, ya da bu kənddə nəsə bir problem var, ya nə bilim, şəhərin filan yeri təmizlənmir. Məsələlər qaldırılmalıdır. Yəni, bu diyaloq mütləq olmalıdır və inşallah da olacaq. Çünki proses başlayıb. Davamlı olacaq. Amma özümüzdən, mən təkrar edirəm, bizim özümüzdən də çox şey asılıdır. Yeni görüşlərə qədər sağ olun.